Hörmətli izləyicilər, kanalımıza abunə olmağı və paylaşmağı unutmayın ki, bütün xəbərləri bizdən alasınız. اللهم اغفر للمؤمنين والمؤمنات والمسلمين والمسلمات الأحياء منهم والأموات كلاهم المرحوم المغفور المعلوم بحق سورة المباركة الفاتحة مع الصلوات اللهم صل على محمد وآل محمد بسم الله الرحمن الرحيم الحمد لله رب العالمين الرحمن الرحيم مالك يوم الدين Övlad bir hərəkət edir ki, valideynin üzünü qara edir. Valideyn yaxşı bir insandır, valideyn tərbiyəni düzgün verir. Amma düşüb, övlad başqa bir yerində öz övladının başına, atasının, anasının başına aşağı edir. Amma şəhidlər öz valideynlərinin başını uca edirlər. Bugün hər birimiz borçluyuq şəhid valideynlərinə, qazilərimizə. Allah bütün yaralı qazilərimizə şəfa versin. Onları dünyaya gətirən valideynlər Allah ömür versin inşallah. Və bu da təkcə bu günlərdə yox, hələ acımız təzəliyin, hələ şəhid dəfn olacaq, sonra şəhidimiz dəfn olacaq. Hələ acımız təzədir deyə biz şəhid ailələri ilə çox ünsiyyət olmamalıyız. Hər gün, hər il, ildə başqa əvvəlki məsələn dönəmlərdə kimi ildə bir dəfə anım günlərində yada düşməməlidir. İnsanlar çalışmalıdırlar ki, hər zaman şəhid valideynlərlə, şəhid yadigarlarıyla bizə şəhidimiz subay idi. Amma bəzi şəhidlərimiz var, bizə evlidirlər, övladları var, şəhidlərimizin yadigarları var. Onlar da ünsiyyətli olmalıdırlar, onlar da bizə əmanətdirlər şəhidlərimiz tərəfindən. İnsan namaz qılır, ibadət edir, indi müqəddəs Ramazan aydır, oruclar tutur, ilahi məqamları yetişmək üçün bu şəhidlərimiz var. Allah bütün müminlərimiz inşallah tezindən tanısın. Bizim bəzən məzarın olmağı bir qeymətdir. Ona görə də Allahdan yenə də rəhmət edirik. Allah bizləri şəhidlərimizə borcluyuq. Allah bizə rəhm eləsin. Dua edək ki, Allah şəhidlərimizin hörmətinə bizlərə rəhm eləsin. Onlar çox uzadılar, çox alimlər. Görürsünüz, məsələn, pandemiya səbəbindən ziyarətlərimiz bağlıdır. Amma onların ziyarətgahı açıq. Şəhidlər üçün cəmaat gedir, onlar şəhidlərimizin məzarları inşallah tezliklə açılsın. Şəhid ziyarətləri müəyyən kütlə gəlir, oranı ziyarət edir deyə bağlıdır. Amma bu gün, məsələn, şəhidlər xiyabanı, Allah şəhidlərimizin məzarlarını ziyarətə qaldırmaq istəyir. İnsanlar oradan düz keçmirlər, yollarını salırlar şəhidlərin qəbrinin yanından keçirlər. Bunu Allah tərəfindən onlara verilən qiymətdir. Allahdan yenə də rəhmət diləyirik bütün şəhidlərimizə. Allah inşallah Kərbəla şəhidlərində, peyğəmbərimizin yanında cihad edib şəhid olanlarla şəhidlərimizi məhsul eləsin. Məkanlar ki, cənnətdə Allah inşallah sizləri cənnətdə boğuş eləsin. Bizlər onlara cənnətdə boğuş eləsin. Qəhrəman kibidir, kibidir. Mən babamdan təhvil edirəm. Balacalıqdan da təhvil edirəm. Ağlama şəhid anası, saçın dərddən ağarmasın.
Thank you.